maç başlayır bir daha. Her iki tarafı uğurlar arzulayarak. İlk dokunuşlar Trantovuz'dan geldi. Nathan Oduva. Bu da tabii ki Cardozo'nun esas heyetinde möhkəmlənə bilməməyinə əlaqəlidir. Burada qayda pozuntusu var idi mi? Kemal Umutlu davam deyir. Saşuk'dan ötürmə gəldi müdaxilə. Şamaxı ilə qarşılaşmada artıq heyətdə yer almışdı. Ev sahiblərindən daha bir hücum. Nathan Oduva. Nathan burada qayda pozulub penalti. Kemal Umutlu 11 metrli nöqtəni göstərdi. Təbii ki, Efson'un təkrarına baxılacaq. Ruineva yerdə qaldı. Ardınca hücum davam etdi. Nathan Oduva Emir Balayevi keçir və top, müdaxilə topa deyildi məhz. Bir daha indi Efson'un təkrarına baxırıq. Nathan Oduva, bəli, yerə yıxıldıqdan sonra Kemal Umutlu bütün diqqətlər məhz ona da. Ruineva hesabı açmağa yaxındır Trantovuz. Ruineva yoxsa Emil Balayev. Kim qalib ayrılacaq? Ruineva yaxınlaşır 1-0. Qarşılaşmada hesab açılır. Trantovuz öz meydanında Səbail ilə görüşdə hesabı açan tərəf olur. Ruineva zədələnməsi bahasına olsa belə bu qolu Trantovuza qazandırır. Səbail komandası meydan mərkəzindən oyuna başladı. Mərkəzə doğru ötürmə, Mazurek. Zakma topu saxladı, Mazurek üçün zərb edirmiyorlar və 1-1! Vurulan qolun təkrarına baxırıq. Qoba Zakma topu saxladı Mazurek üçün və Mazurek də Zəfov. Burada Cabir Əmirli imkan vermədi. Yenə qalan Trantovuz futbolçusu var amma Kemal Umutlu 200 nöqtəsinin yaxınlığındadırlar. Baxırıq təkrarına. Bəli, burada ikili mübarizə var idi. Səbailin futbol... Yox. Düşünürəm ki, bu qayda pozuntusu deyildi. Bəli, Kemal Umutlu da davam dedi. Uzun ötürmə, Nathan Oduva. Hava mübarizəsində yaxınlığında heç kim yox idi. Enri'dən solcuna ehtiram Şahverdiyev. Qarşısında bir futbolçu var, ötürməsi ehtiramı. Nathan Oduva, burada Emil Balay çıxışda hətta səhifə yol vermişdi. Qaydacıyıq, ehtiram Şahverdiyevin ötürməsindən sonra baxırıq. Burada bəli, Səbailin Siyala. Qapıya doğru zərbə, burada isə Emil Balayev. Özünün və komandasının ikinci qolunu vura bilərdi. Bu da az öncə Kepsonun təkrarıdır, Emil Balayev. Turan Vəlizadənin zərbəsindən sonra komandasını qoldan xilas etdi. Ruineva iki futbolçunun hadəsindən çıxa biləcəyimi? Xeyr. Amma yenə top Trantovuz futbolçunun qayıdır. Qol! Qardaşmada hesab yenidən Trantovuzun lehinə değişir. Okey, bu Henry. Qolun təkrarına baxaq, vurulan möhtəşəm qoldan zövq alaq. Burada ayaq qoydu Saşuk, Henry'nin zərbəsi isə ideal alındı. Düşünürəm ki, hər hansı bir qayda pozuntusu yox idi, hər şey qaydalar çərçivəsində idi. Okabuk bu Henry. Ruslan Aziyev ötürmə gəldi qapı qarşısına. Zərbi Qustavodan ardınca isə hesab bərabərləşdi 2-2. Səbair futbolçuları yenidən Saskvonu bərpa eləyirlər, amma bax, indi ötürmə gələn aldığında Qustavo de Fransa topu yüksəldi. Ardınca isə Ağabala Ramazanov topu qapıya göndərməyə bacardı. Bir daha bu rakuşdan fikir verək. Xeyr, bu qayda pozuntusu deyil. Bu qayda pozuntusuna bənzəmir. Duva ardınca isə Martinov topu ondan uğurlayır. Mazurek sol cinahda Ağabala, boşda Ağabala. Ramazanov topu qazanır. Ağabala ayaq saxlayır burada. Penalti. Növbəti penalti bu qarşılaşmada. Nələr baş verir. Sarı vərəqə dərhal Şakir Seyidovu göstərildi. Tiyyətini artıq ikinci dəfədir bu görüşdə göstərir. Baxırıq təkrarına. Burada əlini yığmağa çalışırdı Şakir Seyidov, amma top toxunmuşdu mu? Bir daha baxaq. Bəli. Topu önünə atdı əli ilə Şakir Seyidov. Aha, Kemal Umutlu özü baxacaq epizodun təkrarına və böyük ehtimalla, böyük ölçüdə məhz bu yoxlanılacaq. Bəli, bu yoxlanılacaq. Çünki əks halda Şakir Seyidov topu əli ilə önünə atmışdı. Penalti, qərar.
xeyr, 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 qərar dəyişdi. Çəkildi həmin nöqtədən Ağabala Ramazanovun zərbəsi və Emil Balayev komandasını real qoldan xilas etdi. Oyunun gedişatı bu tempdə biz də səhv edə bilərik. Bu mexaniki səhvlər olur bəzən. Bir daha üzr istəyirəm. Tərlan Əhmədli komandasını real qoldan xilas etdi. Cisənin də sonlarına doğru yaxınlaşırıq. Qeyd edək ki, maç bitdikdən sonra Sportdan ayrılmırıq. Flash müsahibələrlə Turan Vəlizadədir. Baxırıq Mazuriklə mübarizədən sonra Mazurik. Ona edilən etirazlardan hər birində isə hər şeyin nəzarət altında olduğunu və müəmmalı qərar olarsa vardan məlumatın gələcəyini bildirir. Üçün zərbəsi yerinə yetirildi, ötürmə gəlir Elmir Tağıyev və burada top qapını keçdi mi? Xeyr, xeyr, son anda Trantovuz futbolçuları yalnız indi görəcəyi episodun təkrarına baxarkən. Tərlan Əhmədlinin müdaxiləsi. Baxırıq, əslində xəttin üzərindəymiş kimi gəlir. Bu rakursdan. Aha, bax, buradan indi daha dəqiq görəcəyik. Əslində top, bəli-bəli, keçməmişdi. Görünən qədər illə keçməmişdi xəttdə. Kamal Umudlu buna imkan vermədi. Maç bitdi. Trantovuz öz meydanında Səbail ilə 2-2 hesablı bərabərliyə razılaşdı.